Gedirəm inşaatçılara. İstəyirəm saçımı reflə eləyim. Mən arxanı reflə eləyə bilmirdim. Əvvələ şapka eləyirdim. İndi saçım uzundur, şapkadan çıxardanda incidir. Falqa ilə reflə arxan. O günləri bir, o günlərdə, yaxın günlərdə bir təqribən bir dənə Slavya nəsilli bloggerə rast gəldim. O göstərdi necə elər arxanı beləmək olur. Alabaşına kül başına olsa da eləyəcəm. Sonra üstünə krasta qoyanda kölgə kimi olacaq. Gedim falqa ilə blandör alım. Məhz təbii süd almalıdır, amma təbii südlərini bəyənirəm, 1 manat 89 qəpikdir. Alaq bir dənə qatıq da var, alım hər ehtimal üçün görək necə çıxır ev qatığı. Baxın, südləri yaxşı olur, qatığı da prob eləyək. Zivadayam. Kısa təyər yubqa. Ayaqqabısı. Hello. Deməli, burada belə bir açıcı var. Rəng qabı var və falqa var. Çalışacağım. Refleni falqa ilə eləyim. Slavya nəsilli bloggerların videosunda gördüyüm kimi. Amma alınmasa yenə özüm elədiyim kimi qoyub darayacağım. Əzizlərim, belə elədim. Biraz məndə səliqəsiz alındı bu açılır. Çünki mən tək əllə eləyirəm. Sizdə evdə köməyiniz varsa eləyin. Əslində mən bunu bilirəm. Sadəcə tək əllə eləmək çətindir. Məncə pis bir şey olmayacaq. Uzağın onsuz da 1-2 həftəyə yanmasın deyənə 1-2 həftə üzərindən rəng qoyacağım. Onda olacaq kölgə. Görürsünüz. Bura yadınıza gəlir. Mən belə yox günəş öpüşü kimi eləmişdim. Reflet əllər. Görürsünüz. Kraskanın altından kölgə kimi qalır. Lap ucunacan eləmədim, buracan elədim. Çünki ucunacan yana bilərdi. Görək nə olacaq? Açanda həm yaş, həm quru halını sizə göstərəcəm. Yarım saatdən sonra sizin üçün belə olacaq. Mənim üçün yarım saat. Yaş halını göstərim. Belə tutmağına tutub. Mən özümə etmək çətindim. Sərim heç mamanın da əlindən gəlmir. Əslində, reflenib buradan başlamaq lazım. Baxın, dibindən bir qədər belə qoyub. Yəni, mənə naqulay olduğu üçün çətin idi. Amma belə qurudanda da baxarım. Ona görə belə. Bundan əlavə, həm ilk dəfə idi. Belə formada eləyirdim. Adətən siz bilirsiniz də mən eləyirəm. Onda bax, buradan da qoyuram. Küt-küt-küt-küt qoyuram. Sonra darayıram. Belə-belə quruyanacaq. Yəni ki, bir quruyanacaq deyəndə ki, rəngi açılanacaq. Bir 2-3 dəfə belə darayıram. Onda da belə effekt alınır. Onda mən bilmirəm hansısa. Slavya nəsilli bloggerların birində o tipdə bir şey görmüşdüm. Biraz da öz necə deyim, öz təxəyyülümü qatmışdım, öz stilimi qatmışdım. Belə, əslində pis görünmür. Onsuz da saçımın dibləri çıxmışdı. Sadəcə ki, buradan eləyidim, buradan eləyib. Həm də o saç açıcılılar, yəni hazır saç açıcı blandorlar yox idi. Var idi, paraşokla suyu gərək alıydın, əllinin əlli eləmək lazımdır. Onu almadım, dedim, taparam. Bütün inşaatçıları gəzdim, ətrafı gəzdim, olmadı. Baxın, var. Sadəcə yenə də deyirəm, mən onu buradan qoymalıydım, amma mənə naqolay olduğu üçün həm də ilk dəfəm idi, yəni hər dəfəsində deyir, səhv olur. Onsuz da gələn həftə, o, bura həftə kraska qoymalıyam, rəng qoymalıyam, saçımın dibi çıxıb. Rəng qoyduğum halda da bu belə kölgə kimi olacaq, amma buraya balyajlı kölgələr olacaq, bu da oldu Ala Rahima style, amma gələn dəfə çalışacağım. Gələn dəfə deyəndə artıq gələn ay, o, bura ay olmaz, 3-4 aydan sonra, bu, heç olmasa bura düşsün, 1-2 aydan sonra minimum. Bu hissələri çalışacağım, qoyum, amma buradan qoyacağım, baxın. Buradan qoymalıydım, çalışacağım, belə. İndi quru forması da birazdan qurusun, sizə göstərəcəm. Yəni, mən ya göstərmirəm, heç nə də göstərirəmsə, səhvlərimi də boynuma alıram ki, budur, bu deyil. Amma məqsəd nədir? Sizin özünüzü, misal üçün, yardım edə bilən varsa, lap super olacaq. Məqsəd nədir? Mənim pulum yoxdur, mən edə bilmirəm, mənim də pulum yoxdur. Əlim də gəlmir. Paltarayım gəlir, amma gedim məsəl üçün, çünki ondan sonra təzdən dib boyası, obursu, bubursu. Yəni ki, insan istədikdə, qadın istədikdə özü evdə baxımlı ola bilər. Bunun üçün YouTube videolar var, Slavya nəsillilər var, ingilis dillilər var, türk dillilər var. Baxa bilərsiniz, bizimkilərdə elə də göstərilmir, yalan nə deyim, rast gəlməmişəm. Belə, yəni baxıb onlara oxşa, onlar formasında mənim kimi eləyə bilərsiniz, ya mənim kimi... Deyirəm də, misal üçün, götürdünüz, belə kraskanı belə elədiniz. Misal üçün, bunu sizə göstərdim ki, belə elədiniz də buradan, amma dibindən yox, buradan elədiniz. Sonra narın darağız varsa, narın yoxdursa, belə darayırsınız. Biraz keçir, yenə darayırsınız. Darayanda axı belə yayılır. Onda belə bir effekt alınır. İnanın, mən neçə dəfə eləmişəm. İnstagramda filan da göstərmişəm, YouTube-da göstərmişəm, ya yox. Hə?
Həm də blandorum yox idi. Açıcı olsaydı daha ağlar olardı. Blandorum yox idi. Yəni açıcı hazır açıcı olsaydı, sadəcə rənglərdən ən açıq rəngini götürmüşdüm o yüzden. Bələ quruyanda bir də göstərəcəm inşallah. Yəni mən sizə öz elədiyimi göstərirəm, amma demirəm ki, mən bəyənmədim. Bəyənmədim, cəhədi bəbəyə qara görə bəyən. O bəyənməyən deyənə. Həmişə mənə deyilən niyə acılırsan, mən o haterlardıram. Bəyənmirsən, çox gözəl. Bəyənmə. Mən sənə məcbur eləmirəm ki. Bu saç mənimdir, əməl də mənimdir. Mən bəyənirəmsə mənə yetər. Mənim üçün o yandan ekspertlik eləmir. Nə vaxt sizdən soruşasam ki, o ekspertlərə deyirəm, ha, yaxşı izləyicilər, o nə bir şey demişdim, ha, bir yaxşı izləyicim, deyirəm, Şahi xanım, sizə aid deyilir, mən o haterlara deyirdim. Anekdotu da haterlara aid eləmişdim. Yəni ki, bəyənmirsiniz, çox gözəl. Siz eləyin bundan gözəl, laf gözəl. Pulunuz başınızdan aşır, gedin qəşəng-qəşəng bahalı parikmakerlərdə eləyin. Yəni ucuzlar da eləsəz yandırıb tökəcəklər, görmüşəm. Olub yolda mənə xanım yaxınlaşır, məndən soruşur bunu necə eləmişsin, mənim saçımı püskünə qoyublar, yandırıblar filan, bir bu pul gəlsin. Bəyənmirsiniz, gedin, öz bəyəndiyiniz rəngdə eləyin, öz bəyəndiyiniz tərzdə ya evdə edin, ya gedin parikmaker deyin, o bəyənmirəm deyənlərə aid. O buralar öz izlərini götürməsin. Yəni mən deyirəm də, birinci blandorum yox idi, ikinci saçımın rəngi elə özünüm, amma demişkən açıqdır. Üçüncü də naqolay idi mən tək olduğum üçün. Deyir, первый блин комом выходит. Burdan eləməli idim. Gələn dəfə inşallah çalışacağam burdan. Yenə də deyirəm, bir kəftədən sonra kaska qoyacağam. Yəni rəng qoyacağam. Rəng qoyacağam. Onda olacaq kölgə kimi yaxşı. Mən sizə bir dənə söz deyim ki, o bəyənmirəm deyən insanlar var, insancıqlar var. Məhz gedib gözəl stilistlərdə, kalorislərdə edən, bahalı salonlarda edən heç vaxt ona yazmır. Bəyənmədim bu rəng ilə, o rəng ilə. Mən öz həyatda da bu izləyicilərlə olan ünsiyyətimdə də görmüşəm. Əsasən də izləyicilərdə bu xasiyyət var. Görürsən, acından gün orta durur, demirəm mən dövlətdə, mən də kasıbım. Kasıbım özüm üçün ev deyil. Hətta mən məsəl üçün 10-15 manatlıq, 35 manatlıq krem özümə ala bilərəm. Onun ala biləcəyi kremin qiyməti maksimum 1-2 manatdır. Deməyin ki, 1-2 manatda da yaxşı kremlər olur, 1-2 manatda da yaxşı kremlər olur. Mənim 2 manatda kremim də var, söhbət ondan getmir. Söhbət ondan gedir ki, ən ucuz kremi zorla alır, ən ucuz kraskanı zorla alır və özü də nələrsə evdə etməyə çalışır. Amma mən bəyənmədim. Bəyənmərsən, bəyənmədim. Yəni, həyatda da tanıram. Məsələn, mən xətirə dəymirəm, görürüm, bəyənmirəm. Mən olub isə mən də bəyənmirəm, mənim zövqümə uyğun deyil. Durub, o insan mən heç vaxt xətirə dəymirəm ki, mən bəyənmirəm. Deyirəm, indi imkanı çatmayıb, belə eləyib, çalışıb, eləyib. Amma adam var ki, deyirəm də, 1 manatlıq, 2 manatlıq kremi alır, yenə deyirəm, mən də alıram. Gördüyünüz kimi mən deyirəm. Amma ona buna deyib, bəyənmədim, cəhənnəmə bəyən. O yəni ki, nəyə deyirlər, cəhənnəmə bəyən, qara görə bəyən, get gör özün sən elədiyi və bax hələ. Hələ get öz cibivi at, yenə də deyirəm, bahalı kaloristlərdə, stilistlərdə edənlər, bahalı nələrsə alıb edənlər heç vaxt insanı xətirə dəyən söz yazmır. Mən bahalı şeylər almıram, bahalı yerə də getmirəm, amma düzdür, mənim stilistim bahalıdır, şükürlər olsun Orxan. Mən ondan toqa saç kəstirməyə gedirəm. Yəni, imkanım çatmır onu saçımı rəngləndirməyə, ona görə. Belə. Mən bəyənmədim demirəm. Bəyənmirəm, bəyənmirəm. Özü bilər, öz saçı da, öz üzü də, öz qiymi də, bana nə, mənə də. O sadəcə özlərinə hörmət olmayan pahıl şəxslər də elə deyil. Mən bəyənmədim, özü yağlı yeri oyuna çatmır. Amma deyir, yuxarıya əli çatmır, aşağını da bəyənmir, halbuki özü aşağıdan da aşağıdadır. Ona görə başqaları öz üstünə götürməsin, o bəyənmirəm deyənləri açıqlamasını verdim. Verməyə də bilərdim, onsuz da mənim sevimli izləyicilərim, səviyyəli izləyicilərim bu söhbəti özləri də bilir, özləri də həyatda rast gəlib. Gəlin gün işığında göstərim, saçımın uklatkalı halı, görürsünüz. Yəni, mamam demiş ki, saçının öz rəngi onsuz da sarı idi, belə. Yəni, pis alınmadım, elə bildim, yaşılanda daha pis olacaq. Hətta fikirləşirdim ki, blandor tapsam, dedim, axı, buradan eləmişəm. Yenə də deyirəm, saçımı rəngləyəndən cəmi, bəlkə blandor tapsam, bu hissələrini nələr söyləyərəm. O, biz neçə eləmədim, bir kəftəyə rəng qoydum, amma belə də qəşəngdir. Mən bəyəndim, bu arada saçımın uclarında bir damcı kəsmişəm yanıqlarına və türklər demiş, pərçim çox, pərçim kət. Bizdə kəkil deyirlər, türklər kəkil deyir, çolka rusçadır və yaxud ki, dostlar demişlər, şorka çolka, yəni bu koreyalıların çolkasına oxşar,
çolka da elədim. Yəni biraz da çolkama forma verdim. Güzel alınmış, beğendim. Bayrasın, alkışla. Bravissimo Rahime. Bravissimo Rahime Sultan. Nasılsınız əzizlərim? Belə bu şalvarı ikinci dəfədir ya, ikinci dəfədir giyinirəm. Yadıma düşüb ki, belə bir qara cins şalvarım var. Damca burada nit olduqda indi ulduz xamcaçı dodağımızda üst dodağımızı Russian Lips eləyəcək, biraz qaldıracaq. Dodağımıza 0.71 qramdan az elədik, Russian Lips elədik. Bura bir damca mənə ulduz xanım sağ olsun, indi qanını siləcəm spirtlə. Burada bir dənə çəkəklik vardı, azacıq da olsa mez olardı. Burada da Russian Lips-də 0.70, yəni ki 70 ml-də, yəni 1 qramdan aşağı, 30 aşağı. Deməli, artıq şişməyə başlayır. Şişəcək, sabahları olacağım Bülent Persoy'un bacı qızı. Bülent Persoy'un xalası qızı olacağım, şişəcək. Bir gün, iki gün çox şişmiş olacaq. Sonra yavaş yavaş yerinə oturacaq. Russian Lips elədim. Altımda var idi, üst alt dodağda var idi. Üstdə oturaq. Ona görə artıq bəncə yerinə oturub normal olacaq. Çünki alt dodağım üstdən çox görünürdü. Belə. İnşallah üzünə də lifting etməliyəm. Kolagen. Matrix dedi, nədir sıxan. Ondan etməliyəm. O da gələcəkdə inşallah bir ay, iki ay mütləq etdirərəm. Keşin lakmiyyə test olaraq gələcək. Yaxında 3 günə 8 mart edəcəm. Məsəlçün, Merimi Ehtri hamının sevdiyi. Balacası 45 manatdırsa 100 ml-lik testor gələcək. Yəni, qabı fərqlənir də, qutusu. Qabı yox, qutusu. Mənə şəxsin versiyələr testor edəyəm. Mən edəmək. Hə, o 5-ə gəlməlidir, dedim gəlsin. Sadəcə testorları hərdən paylaşırlar, paylaşmırlar. İnşallah gələcəm testorlarda. 2-dən doymayan rəhim. Bir dənə qəşən çeyin fəaliyyətə aldım. Toplasın, mən testorlarından bayılıram da.